Bismillahirrahmanirrahim, aziz, değerli Kur'an həvəskarları. İnşallah bugünkü dərsimizdə həm tənvillər haqqında, həm hərəkələr haqqında, həm də bu iki hərf haqqında sizlərə məlumat verəcəyik. Ləm plus əlif bərabərdir lə. Bunu bu qaydada yazmağımızda məqsədimiz lam hərfi ilə bərabər əlifin gəlməyi Quran-ı Kerimdə çox rastımıza çıxacaq. Yazılış qaydası bu qaydada və bir əlif əlavə olunur və üzərinə kiçik əlif işarəsi qeyd edilir. Daim bu hərfi gördükdə lə uzun fəthə ilə tələffüz olunacaq. Təmərbutə Quran-ı Kerimdə rastımıza çıxan tə hərflərindən biri də sözün sonunda daim gələ bilər, sözün ortasında, əvvəlində gəlmək qabiliyyəti yoxdur daim. Müəyyən sözlərin sonunda gələ bilər və hər zaman bu hərflərdə, kəlmədə dayanan zaman bu tə hərfi hə hərfi ilə əvəz olunacaq. İnşallah biz bu hərflər haqqında üzdən oxu dərsimizdə yaxın gələcəkdə geniş bəhs açacağıq. Quran-ı Kərimdə rastımıza çıxan İşarələrdən əlavə olaraq hərəkə və tənvin bəhsini istəyərdik, izah eləyək. Quran-ı Kərimdə ümumiyyətlə ərəb dilində dediyimiz kimi 3 dənə sait var, ə, i, u səsləri. Bəzən də qalmoxunan hərəflərin üzərində ə səsi qoyulmaqla a səsini ifadə edir. Ə səsi müəyyən zamanlarda a səsi kimi də tələffüz edilir. İnşallah o da gələcək dərslərimizdə qalın oxunan hərflərin bəhsində sizlərə geniş izah eləyərik. Amma hərəkə gördüyünüz ə, i və u saitlərinə deyilir. Ə səsi, ə saiti, bax bu çəkdiyimiz şərti olaraq hərf nəzərdə tutaq, hər hansı bir hərf. Ə, əlif, bə, tə, sə, cim, hə, xə, hər hansı bir hərf olur olsun. Üzərində bu xətti görsəz, bu hərf fəthə adlanır. Ərəb dilində ona fəthə deyirlər və bizim ana dilimizdə olan ə səsini ifadə edir. Əgər bu xətt hərfin aşağı hissəsində olsa, i səsi kimi tələffüz olunur. Bu gördüyüz bizim virgülə bənzər işarə hərfin daim üzərində gələcək və ana dilimizdə olan u səsini ifadə edəcək. Amma hərflərin adları dediyimiz kimi ə səsi fəthə, i səsi kəsrə, u səsi zəmmə olaraq, dammə olaraq ifadə olunur. Yəni ad olaraq bu adları bilməyiniz də şərtdir. Bir də təkrar edirəm. Ə fəthə, i kəsrə, u dammə. Yəni zəmmə ana dilimizdə desək. Amma bu işarə tənvin, yəni nunlanmış. O ə, i, u səsləri ki, sonuna bir dənə n səsi əlavə olunur. Əgər biz bu hərfləri açsaq, ə, n, ən səsini bizə ifadə edir. Bu, çəkdiyimiz xətti daim bir hərf olaraq görməniz məsləhətdir. Tutaq ki, burada bə hərfi yazılıb və biz onları sizə misal üstündə yenidən göstərəcəyik. Xəttin üzərində gəlibsə ən, xəttin altında gəlibsə in və daim xəttin üzərində olan un səsi olaraq ifadə olunur. Bu günə qədər olan keçdiyimiz dərslərdə biz sizlə hərfləri tamamladıq. Eyni zamanda bizim oxumağımıza, Quran-ı Kərimi oxumağımıza üzündən ibtidai olaraq oxumağımız üçün ə, i, u, fəthə, kəsrə, zəmmə və ən, in, un işarələrini də öyrənmiş olduq. İnşallah Allahdan sizlərə müvəffəqiyyət arzulayırıq. İnşallah gələn dərsimizdə hərflərin bir-birlə birləşməsindən əmələ gəlmiş kəlmələr üzərində hərəkələr və tənvinlər haqqında bəhs açarıq və misallar üzərində işləyərik. Allaha əmanət olun.